dəyişəndə, havalar birdən-birə soyuyanda ya da isinəndə özümə çoxlu geyimlər alıram. Əslində, hər fəslin hər ayında özümə yeni geyimlər alıram. Yeni paltar geyinəndə, elə bilirəm ki, bütün işıqlar üzərimdədir. Özümü lap səhnədə hiss edirəm. Yox, yox, bu qədər də yox. Böyük səhnəm olmasa da, amma mənim kiçik səhnəm var. O səhnədə hər həftənin bazar günü saat 12-də sizi salamlayıram. Xoş gördük sizi, xoşbəxt sabahların əziz, dəyərli tamaşaçıları. Əşyalarımdan çox xoşum gəlir. Çalışıram onları tez-tez təmizləyim, parlaq, gözəl saxlayım. Amma unutmayaq ki, hər işin öz peşəkarı var. Eh, necə deyərlər, zər qədrini zərgər bilər. Hərdən elə olur ki, tam təmizləyə bilmirəm. İnsan da belədir. Özünə yaxşı baxa, diqqət eləyə bilmir. Qidasına laqeyd yanaşır. Və bu laqeydlik də insan sağlamlığına ziyan vurur. Bu zamanda insan sağlamlığının qoruyucusu yemək pişirməyin peşəkarı Zülfiyə köməyimizə çatır. Qızmar yay günlərindən hər kəsi salamlayıram. Artıq dəniz mövsümü başladığı üçün düşünürəm ki, analar elə sırf dənizə övladlar üçün apara biləcəyi reseplər hazırlayır. Mən də sırf bunu düşünərək bugün böyükdən kiçiyə hər kəsin sevdiyi şnitseli hazırlayıram. Evdə sadə şəkildə şnitseli hazırlamaq üçün bizə nələr lazımdır? Gəlin sadalayım, daha sonra keçək hazırlığına. 2 ədəd toyuq filesi, 1 stəkan un, 1 stəkan suxari, 2-3 ədəd yumurta, xama və şüyüd. Əvvəlcə bizə lazım olan mərhələ ən birinci toyuq filesini döyməkdir. Mən sadəcə düşündüm ki, sırf uşaqları nəzərə alaraq şnitselin ölçüsünü daha balaca edeyim. Ona görə fileni 3 hissəyə bölüb daha sonra döyəcəm. Əvvəlcə toyuğa istədiyiniz növ ədviyyatlar əlavə edə bilərsiniz. Cirə tozu da olar bu arada, həm uşaqlar üçün faydalıdır, həm də toyuğa yaraşır deyə düşünürəm. Və əlbəttə ki, bu formada hazırladıqdan sonra istəsəniz toyuğun yanına qarabaşaq dəmləyə bilərsiniz. Böyük bir qaba un, suxari və yumurtanı əlavə edirəm. Daha sonra sırasıyla toyuqları birinci una, daha sonra yumurtaya və ən sonda suxariyə buluyub qızğın yağda qızardacaq. Toyuğu, baxın, bol-bol una batırıram, hər tərəfini unluyuruq. Daha sonra yumurtaya və ən sonda suxariya. Bu qaydanı bütün toyuqlarda etdikdən sonra qızarma mərhələsinə keçəcəyik. Toyuqlar tam qızarana qədər mən yanında nuş etmək üçün dadlı bir sos hazırlayıram və bu da çox asandır. Bunun üçün bizə xama lazımdır və şüyüd lazımdır. İstəsəniz, əgər övladınız sarımsaq sevirsə, bir az sarımsaq əlavə eləyə bilərsiniz və yaxud da şüyüd sevmirsə, o zaman nanə qurusu əlavə eləyə bilərsiniz. Xama ilə möhtəşəm bir sos olur. Quru formada toyuğu süfrəyə təqdim eləmirsiniz. Xamaya da şüyüdü əlavə etdikdən sonra birazca da duz, artıq toyuğun yanında ləzzətli, bol göyərtili sosumuz hazırdır. Qeyd elədiyim kimi, istəsəniz əlavə göyərtilər, nanə, hətta buna soğan da çox qəşəng edir, soğan da əlavə eləyə bilərsiniz, amma uşaqların ağız dadını nəzərə alaraq sadə formada belə hazırlanır. Bu qədər, istəsəniz toyuqların yanına qarabaşaq da dəmləyə bilərsiniz, makaron da hazırlaya bilərsiniz sosda və yaxud da bu formada xırçıltılı şəkildə də nuş eləyə bilərsiniz. Biz gedək, toyuqları nuş eləyək, siz isə bugünkü reseptdə elə şnitsel hazırlayıb birlikdə ailəvi nuş eləyə bilərsiniz. Sağ olun, salamat qalın, gələn həftə eyni saatdə məni burada gözləyək. Deyirlər ki, sandığın içini açmasan,
orada nələr olduğunu görə bilməzsən. Bəlkə sizə gülməli gələcək, amma nədənsə mən uşaqları sandığa oxşadıram. Çünki onlara nəvazişlə yaxınlaşmasan, daxili dünyalarını görməsən, onu tanıya bilməzsən. Onda hansı istedadın olduğunu bilə bilməzsən. Mən də uşaqlarla işləməyi, onlarla söhbət eləməyi, onların bacarıqlarını kəşf eləməyi çox sevirəm. Ona görə də evimə hər dəfə bir uşaq dəvət eləyirəm. Onu sizlərlə yaxından tanış eləyirəm. Yəni, açıram sandığı, tökürəm pambığı. Gəlin görək, bu dəfə sandığımızdan hansı bacarıqlı, istəyadlı uşaq çıxacaq. Bizim balaca qonağımız Nicatdır. Nicat, salam, necəsən? Yaxşı, çox sağ ol. Neçə yaşın var? 12. Bizim Nicat, bax, bu nailiyyətləri, bu diplomları niyə görə qazanıb? Çünki çox çalışırdım. Bizim Nicat cüdo ilə məşğuldur və cüdonun demək olar ki, artıq qəhrəmanına çevrilib. Bax, bunların hamısını sən neçə il ərzində əldə eləmsən? 7 ildən çox. Neçə yaşından başlamışdın? 5 yaşından. 5 yaşından, hə, ay maşallah olsun. İndi danış görüm. Danış görüm, birinci, bax, nailiyyəti necə olub, harada olub, hansı ölkələri gəzmisən, ümumiyyətlə, niyə görəsən cüdonu seçmisən? Cüdo çox maraqlı idman növüdür. Birinci dəfə məşqə gedəndə məni çox xoşuma gəlmişdi. Aha, bəs harada görmüşdün cüdonu ki, ora məşqə getmək istəmişdin? İnternetdə görmüşdüm. Birinci, sənin döyüşün harada olub? Bakıda yoxsa? Hə, Bakıda. Bakıda olub, hə? Və neçənci yer olmuşsan? Üçüncü yerə çıxmışdın. Birinci yerlərdə danışaq, hə? Qalib olduğun yerlərdə və qalib olduğun ölkələrdə danışaq. Hansı ölkələri gəzmisən? Türkiyə, Qazaxıstan. İndi mən çox maraqlıdır, Nicat. Cüdonun çətinliyi nədədir? Cüdo çox çətin idman növüdür. Orada bəlkə dalaşmaq lazımdır. Məsələn, döyüş başlayanda rəqibinin nəyinə fikir verirsən? Mən rəqibin duruşuna baxıram. Bəs gözlərinə baxmırsan, Nicat? Yox. Niyə? Çünki rəqibdən qorxa bilərəm. Sən rəqibdən qorxa bilərsən, gözlərinə baxsan. Aha, gözə baxma bax. Sən demə, mən bunu bilmirdim. Amma mənə elə gəlir ki, rəqibin düz gözünə baxmaq lazım idi. Mənə elə gəlirdi. Amma görürsünüz, artıq bizim çempionumuz deyir ki, yox, mən baxmıram, çünki ona qorxa bilərəm. İndi danış görüm, bax, burada olan sertifikatlardan hansı sənə çətin əldə olunub? Bunlardan hamısı çətin oldu. Çətin idi hamısı. Bəs Qazaxıstanda nə yarışma idi? Cüdo yarışı. Adi cüdo yarışı. Kimlər var idi orada? Hansı ölkələr var idi? Orada 15 ölkədə. Bəs sənin rəqibin hansı ölkədən idi? Qazaxıstandan. Böyüyəndə artıq bu peşəni davam eləmək istəyirsən, yoxsa başqa peşəni seçmək istəyirsən? Davam eləyəcəm. Evinizdə səndən başqa uşaq var? 2 dənə qardaşım var. Onlar da cüdoya gedirlər. Kiçidirlər səndə, yoxsa böyük? Birisi mənə balacadır, o birisi mənə böyükdür. Nicat, bax, burada gördüyümüz kuboklardan danışaq. Türkiyə kubokudur. Türkiyədə çıxış eləyəndə verilib sənə, düzdür. Bəs bu? Bakıda. Bəs bu? Bu da Bakıda. Sonuncu döyüşün hansı ölkədə idi? Bakıda. Biraz danışa bilərsən o haqda. Nə döyüş idi, nə müsabiqəsi idi? Komanda Respublika çempionatı idi. Orada komandalar güləşmişdilər. Bizim komanda 3 dəfə güləşmişdi. O 3 nəfərdən bir dəfə mən güləşmişdim. Onu da mən unutdum. Biz həqiqətən sənə qürur duyuruq ki, bax, bu qədər nailiyyətləri qazandırmışsan ölkəmizə, bayrağımızı yüksəltmişsən, sənin gələcək yolunda, peşə yolunda uğurlar arzu eləyirik. İnşallah ki, sən arzularıma çatasan. Bəs də görüm ki, ay Nicat, sənin ustadın kimdir? Nəcəf Nəcəfov, Mərdan Qədirli, Mirzə Əskərov və Baş məşqçi Ramin İsmailov. Aha, biz onları da burada salamlayırıq. Bizim Şoki Moki sponsorumuzdan Nicat üçün bizim ləzzətli çantamız gəlsin. Həm də evdə qardaşların da var da, onlardan bölüşə bilərsəm, Şoki Moki dadlı ləzzətli şokoladları dada bilərsən, bizi də xatırlaya bilərsən. Çox sağ ol, Nicat.
Qadın ana olanda yenidən dünyaya gəlir. Uşağın bağçaya gedirsə, sən də yenidən bağça uşağı olursan. Əgər o məktəbə gedirsə, sən də yenidən şagird olursan. Yenidən öyrəndiklərini öyrənirsən. O tələbə adını qazandısa, sən də onunla birgə tələbəlik yaşayırsan. Uşaq ətraf aləmi, dünyanı kəşf eləmək üçün gəzməyə gedəndə, onunla bir yerdə gəzdiyi məkanları bir də gəzirsən. Yəni, ana olmaq, uşaq neçə yaşda olursa olsun, onunla bir yaşda olub, eyni yerdə addımlamaqdır. Bəs bu həftə sonu uşağımızla haramı kəşf eləyəcəyik? Gəlin, Aytaçla qızlarını izləyək. Salam, çox sağ olun. Linda, gəl seçək bir şeylər. Nə var burada? Fincan, kasa var. Hansını istəyirsən? Dipçəyi də var. Fincan istəyirəm. Fincan olsun. Heyvan fiqurları istəmirsən? Hı. Yox, fincan. Məncə də fincan. Deyim? Tamam. Salamlar. Biz menyudan yemək yox, qab fiqurları seçirik. Çünki biz bugün gilas keramikadayıq, masterklasa gəlmişik. Əvvəlcə seçdiyimiz qabı düzəldəcəyik, daha sonra Lindanın istədiyi rəngdə boyayacaq. Hə, Linda? Hə. Seçək. Gəl. Gəl, bax. Bu olsun. Gəl, buradakılar da var, bax. Linda, bu olsun, yoxsa beləsi? Beləsi. Məncə də. Afmol Ticarət Mərkəzinin 3-cü mərtəbəsində yerləşən Gilas Keramika Studiyası vaxtını əyləncəli və səmərəli keçirmək istəyənlər üçün əsr uyğun məkandır. Burada siz gildən keramika qablar hazırlaya və həmçinin hazır qabları boyaya bilərsiniz. Eləcə də bu studiyada siz günlük və aylıq dərslərdən yararlana bilərsiniz. Bu mənim fincanım, bu da Lindanın fincanı. Biz hələ ki hazır qablardan seçdik, çünki boyama edəcəyik. Amma daha sonra gildən bir qabda düzəldəcəyik. Hə, Linda, başlayaq. Hə. Hansı rəngdən başlayırsan? Mənim birinci bunu suya batırdım. Aha, bəli. Birinci fırçamızı isladırıq. Sonra istədiyimiz rəngi biraz götürürük. Mən də rəng kes gəlmir axı. Biraz sudan vur da. Özün düzəltmək istəyirsən qabı? Yaxşı, ola bilər. Boyamaya mən davam eləyəcəm, çünki Linda qab düzəltməyə qərar verdi. Bu arada müəllim çağıraq sənə kömək eləsin. Qeyd edeyim ki, ödənişə daxil olaraq siz uşaqlar üçün və yaxud elə özünüz üçün müəllim dəstəyi də ala bilirsiniz. Gilimiz gəldi. Nə düzəldirsən, Linda? Ürək. Ürək. Evdə üzərinə saç aksesuarlarını yığarıq. Yaxşı, olar elə. İkimiz fincan seçsək də, qeyd edim ki, burada bir neçə növ fərqli qablar var, vazalar var, mücrülər var, heyvan fiqurları var, boş qab, kül qabı, çaydan və bir neçə fərqli aksesuar qabları da seçə bilərsiniz. Bundan əlavə, bura həm tək, həm övladınızla, həm də məktəblərdən və yaxud iş yerinizdən qrup şəklində gələ bilərsiniz. Müxtəlif kampaniyalarda olur. Misal üçün, cütlük alanda və ya anabala kimi gəlirsinizsə, seçdiyiniz iki fiqura, deyək ki, fincana 50 manat yox, 40 manat ödəniş edirsiniz, amma istənilən fiquru seçə bilərsiniz. Bundan əlavə, həftə içi indirimlər olur və qrup alanda gələnlərə də xüsusi indirimlər var. Linda alınır? Hə. Nə düzəldirsən? Ürək qab. Nə rəng boyayacaqsan onu? Göy rəng. Göy rəng də. Niyə? Elə. Linda, evdə o qabın içində nə yığacaqsan? Aksesuarlarımı, üzüklərimi.
aksesuarlarımı, üzüklərimi, olar. Hərdən mən də yığa bilərəm? Hə. Çox sağ ol. Biraz fasilə etməyə qərar verdik. Bu arada qeyd edeyim ki, burada ödənişə limitsiz çay və kofe daxildir və Gilas Keramika səhər saat 12-dən axşam 8-ə qədər fəaliyyət göstərir. Kofeni içdiyim bu fincan da burada hazırlanmış əl işidir. Kəmək lazımdır, kəmək! Nə edirsən? Bəs deyirdin, göy eləyəcəm. Qırmızı istəyir. Hə, yaxşı. Mənim fincanım hazırdır, boyama bitdi. Öz zövqümcə bir şeylər etdim. Lindanın da qabı artıq hazırdır. Son toxunuşlarını eləyir və qablarımız gedir bişməyə. 2-3 həftə ərzində hazır olur, gəlib təhvil alırsınız və istifadəyə yararlı sayılır. Mən bu rüzyanım Abbas işin elədi, fikri dəstidik. Bugünkü gəzintimiz də bu qədər. Məncə həm yaxşı vaxt keçirdik, həm də dincəldik. Hə, Linda, xoşun gəldi. Sağ olsun, gəldi. Siz bizə izləyin, baxın və öyrənin. Məncə də izləyin, baxın və öyrənin. Gələn dəfə hansı məkana gedəcəyik bilmək üçün əlbəttə yenə də bizi izləməlisiniz. Həm boyama, həm rəngləmə, həm də yapma bugün çox maraqlıydı. O da ki, balalarınızla fərqli zaman keçirmək üçün belə yerlərə gəlin. Görüşərik. Sağ olun. Katoşka, buva, nyam nyam, dada. Yəqin ki, bu sözlər hər bir anaya tanışdır. Çünki uşaqları ilə uşaq dilində danışırlar. Qətiyyən uşaqlarla uşaq dilində danışmayın. Onlara ədəbi dil normalarımızı elə uşaqlıqda düzgün öyrədin ki, dilimizi yaxşı qavrasınlar. Sözlərimizi sərbəst ifadə edə bilsinlər. Həm də düzgün nitq uşağın inkişafında böyük rol oynayır. Bəs uşaq inkişafında başqa nələrə diqqət eləmək lazımdır? Gəlin, onları da mütəxəssisimiz desin. Bugünkü qonağımız psixoloq, sensor inteqrasiya üzrə mütəxəssis Bahar Bayramlıdır. Salam Bahar xanım, necəsiz? Çox sağ olun, siz necəsiniz? Yaxşıyam, xoş gəlmişsiniz. Çox sağ olun. İlk öncə təşəkkür etmək istəyirəm ki, dəvət etmişsiniz. Biz də çox şadıq sizi görməyə və bugünləri düşünürəm ki, çox maraqlı bir mövzuya toxunacaq biz. Və birinci sualım bundan ibarətdir ki, bir çox anaların problemi. Tualet vərdişinə nə zaman başlamaq lazımdır və hardan bilməlisən ki, vaxtıdır artıq? Önəmli bir mövzuya toxunmuşsunuz. Buna görə çox təşəkkür edirəm. Əslində, çox sadə görsənir, amma çox anaları və uşaqları narahat edən bir mövzu olur başladıqda. Valideynlər bəzən başlayırlar, tamamlamaqda biraz çətinlik çəkirlər. Çünki bəzi etaplar var ki, analar bunu bilməyə bilirlər. Bəs necə anlaya bilərik ki, artıq başlamaq zamanıdır? İlk öncə hər kəs fokuslanır uşağa ki, uşaq hazırdırmı? Mən istəyərdim ki, ilk öncə analara fokuslanaq. Çünki anaların hazır olmağı çox önəmlidir. Emosional baxımdan hazır olmalıdırlar. Çünki bütün yük əslində anaların üzərinə düşür. Ana hazır deyilsə, bu müddətdə başlamağa məsləhət görməzdim. Uşağa gəldikdə isə, uşaq artıq 18 aydan etibarən başlaya bilər. Çünki bu müddət ərzində artıq 18 aydan etibarən qarın bölgəsindəki əzillər formalaşmağa başlayır. Zəka baxımından da 18 ayında olmalıdır ki, başlaya bilsin. Bu daha çox ləngiməsi olan uşaqlara aiddir. Burada psixoloji bir dəyərləndirmə də edə bilərlər ki, uşaq psixoloji olaraq hazırdırmı buna? Yəni, demək istəyirsiniz ki, bir yaş yarımdan artıq uşaq bu vərdişə hazırdır. Mən çox maraqlıdır ki, məsələn, bizdə nə mənim hazır olmağım vacib olmadı, nə də ki, Osmanın. Təbii ki, biz bir dəfə, iki dəfə Osmanı güvəcdə otuzdurduq, amma o özü o bezi çıxartdı, artıq sanki o bez onu narahat eləməyə başladı və özü oturdu. Və bizə də bir sürpriz oldu, amma halbuki ondan qabaq biraz biz stres keçirdik. Nə vaxt, necə olacaq ki, bu belə olacaq? Uşağınızın bədən fərqindəliyi yaranıb. Ona görə, yəni burada biraz da duysal yanaşma var. Uşaqlar duysal olaraq bədən fərqindəliyini hiss etdiklərində artıq hazır olurlar. Hər bir uşaq dünyaya gəldikdə, üç səbəbə görə daha çox ağlayır. Ya ac olduqda, ya yuxusu olduqda, ya da ki, narahat olanda. Bəli.
Vəssalam. Sadəcə olaraq biz zaman içərisində uşaqlara bezə adaptasiya etdiyimiz üçün artıq o bədən fərqindəliyi zəifləmiş olur. Və uşaq artıq əgər anlama qavraması qaydasındadırsa, öz vücudlarını fərqinə vardıqda artıq özləri də buna hazır olurlar. Hətta belə deyərdim, xüsusi uşaqlar belə bədən fərqindəliyi zəif olduqda və yaxud da ki, anlamaları daha zəif olduqda onlar belə təlimə başlaya bilərlər. Yəni, bu demək deyil ki, onlar, əgər onlarda bu yoxdursa, onlar başlamalıdır. Düzgün plan qurulması, düzgün yanaşma ilə hətta onlar belə bu vərdişə sahiblənə bilirlər. Tualet vərdişində edilməli və edilməməli məqamlar hansılardır? İlk olaraq yenə onu deyim ki, bu təlimə başlamaq ananın seçimidir və ana özü hazır olmalıdır ki, uşaq qəza anlarını yaşayacaq. Yəni ki, altının islatması ilə bağlı problemlər yaşayacaq və hətta deyərdim ki, ilk dönəmlərdə, ilk bir neçə gündə bu mütləq şəkildə olmalıdır. Mütləq şəkildə və ana təbii ki, bir mənalı şəkildə bilməlidir ki, bu olacaq və buna hazır olmalıdır ki, yəni, belə deyək, əlavə olaraq hirslənməsin buna. Bəli, bəli. Ən azından. Bəli. Və həmin anlarda ana mütləq şəkildə sakit qalmalıdır. Qəza anlarında emosiya ümumiyyətcə bildirməməlidir. Burada pozitiv və mənfi emosiya da daxildir. Mənfi emosiyalar bəzən ana üstünə qışqıra bilər uşağın və yaxud da ki, danlaya bilər. Amma bəzi analar düşünürlər ki, bunu etdiyimdə uşaq daha altını islatmayacaq. Amma bəzən olur ki, uşaqlar bunu tam əksinə edirlər. Çünki, bəli, daha tez-tez etməyə başlar. Çünki uşaq bunu ünsiyyət şəkli olaraq anadan qəbul edir. Yəni, mən altımı islatdımsa, anam mənə daha çox zaman ayırır, mənimlə daha çox ünsiyyətə keçir. Yəni, bu məqamlarda bəzən olur. Məsləhət edərdim ki, bu müddəti analar tezləşdirməsinlər. Çünki tezləşdirməyə çalışdıqda ki, daha tez bitirək təlimi, bilmədən də müddəti daha çox uzatmış olurlar. Və analara məsləhət bilərdim ki, bu dönəmi əslində stresli və qorxulu qəbul etməsinlər. Çünki uşaqlarla daha çox zaman keçirdəcəklər və daha çox bağ qurmuş olacaqlar. Hansı hallarda təlim dayandırmalıdır? Əgər uşaqda tibbi bir maneələr varsa, burada qəbizlik kimi, çünki uşaq bu səfər ağrı hissini tualetlə bağlayacaq. Belə uşaqlar mən görmüşəm. Bəli, ona görə ya çox öncədən varsa bunu həkimə müraciət edərək aradan qaldırılmalıdır və yaxud da ki, bəzən olur ki, təlimə başladıqda artıq bu proses baş verə bilər. Orada da biraz fasilə verib, müalicə edib uşağın tibbi tərəflərini daha sonra təlimə davam etməliləri məsləhətdir. Tualet vərdişinə uşağın erkən və ya gec başlaması hansı problemlərə yol aça bilər? Erkən başlamaq, dediyim kimi, 18 aydan etibarən əzələlər formalaşdığı üçün tez başladığımızda enurezə səbəb ola bilər. Gecə altı islatması. Bəli, bu enurez dedikdə sadəcə gecə deyil, əslində gündüz də daxildir. Var, çünki uşağın bədən fərqindəliyi daha zəif olur, əzələlər formalaşmış olmur və uşaq daha çox stresə düşür, ana stresə düşür və bu stres biraz daha bu vəziyyətə qabartmış olur. Gec başlama isə uşağın daha çox bezə alışmasına səbəb olur və bezdən imtina etməmək istəyinə gətirib çıxardır. Yəni, uşaq doğulduğu andan etibarən biz ona bez taxırıqsa və birdən-birə biz bunu ondan çıxardıb güvəcə getməyini istəyiriksə, əlbəttə ki, uşaq uzun müddət bezdə qaldıqda əlbəttə ki, istəməyəcək bunu və biraz daha çətin olacaq ana üçün bu dönəm. Çox sağ olun, təşəkkür edirəm Bahar xanım. Çox dəyərli və bizim verilişimizdə həqiqətən çox önəmli bir mövzulardan biridir. Çünki çox analar bizə bu mövzuna müraciət edib yazırlar. Təşəkkür edirəm. Mən əminəm ki, bütün sualları cavablandırdınız. Mən sizə təşəkkür edirəm dəvətiniz üçün və bu mövzunu müzakirə etdiyimiz üçün. Çox sağ olun. Bayaq evimdə qonaqlar var idi. Birdən gördüm ki, siqaret çəkirlər. Siqaret tüstüsü təkcə siqaret çəkənlərin yox. Siqaret tüstüsünü udan insanların da sağlamlığına çox ziyandır. Ən pisi odur ki, onlar gedən kimi Osman karandaşı siqaret kimi əlində tutur. Bir daha əmin oldum ki, uşaq həqiqətən də gördüyünü götürür. Ona görə də uşağın yanında
ətrafda hər kəs öz hərəkətinə, dediyinə fikir verməlidir. Hamı maariflənməlidir. Bəs görəsən, istedadlı, peşəkar aktrisamız Həcər Ağayeva ailəsindəki uşaqları necə maarifləndirir? Onları pis vərdişlərdə necə qoruyur? Qoy gəlsin, tərbiyə üsulları haqqında özü danışsın. Artıq qonaqlarımız studiyadadır. Gəlsinlər qonaqlarımız, əziz, dəyərli qonaqlarımız. Salam, necəsiniz Həcər xanım? Sağ olun. Buyurun uşaqlar. Çox sağ olun, təşəkkür edirəm. Əyləşin. Hə, uşaqlar, indi bizim rubrikamızın ən maraqlı hissəsidir. Bilirsiniz nə? Analıq testi. Sizin haqqda suallar verəcək Həcər xanıma və o onları cavablandıracaq. Amma siz qətiyyən heç bir şey demirsiniz. Tamam mı? Hə, başlayaq. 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 Yasminin ən çox oynadığı oyun hansıdır? Monopoliya. Çox maraqlıdır. Əslində, oyunların sayı o qədər çoxdur ki, biz birlikdə monopoliyada oynayırıq, dominoda oynayırıq, nərddə oynayırıq. Ən çox oynadığı oyun... Yəqin ki, qadjetlərlə bağlı bir oyun olar telefonda. Yox, qadjetlərlə bağlı bir. Yox, hələ sadalıqlarından biridir. Aha, onda yəqin ki, monopoli olar. Düppədüz, ikinci sual. Elmin hansı nağıl qəhrəmanını çox sevir? Cənəva. Əslində, müddətlərlə bağlıdır, yəni yaş dövrü ilə bağlıdır. Bir müddət bundan öncə, misal üçün, cizgi filmi, ya nağılları nəzərdə tuturuq? Yox, nağıl qəhrəmanı. Nağıl qəhrəmanı. Yəni, çox sadə bir qəhrəmandır. Hətta mən ipucu verib deyə bilərəm ki, bu bir heyvandır. Şir ya pələng? Yox, bu nağıl qəhrəmanıdır. Öz də həmişə mənfi rollarda oynayır. Bilmədim deyəsən bu sualın cavabını. De gəlsin, ay Elmir, de gəlsin. Canavar. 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 Adi, sadə canavar. Bildiyimiz canavar. Canavar. Bəli. Bilmirdim. Yasminin ən sevdiyi yemək hansıdır? Mən yarpaq dolması çox sevirəm. Yasmin, əslində bizdə Elmir çox belə kaprizsiz uşaqdır yeməyə qarşı. Yasmin çox kaprizlidir, həddindən artıq kaprizlidir. Qız da, hə, özünü naza qoyur ki, biraz qulluq eləsinlər ona. Yasminin çox sevdiyi... Əslində, hər ikisinin çox sevdiyi və uşaqların ümumiyyətlə sevdiyi yeməklər pizzadır, burgerlardır. Amma nənəmizin bişirdiyi yeməkləri çox sevirik deyə. Bax, o yeməklərdən hansında ən sevdiyidir? Plov da sevir, misal üçün... Milli mətbəxtdir. Milli mətbəxt isə 100% dolma olacaq. 100% dolmadır. Özdə hansı dolma? Yarpaq dolması. Düppədüz, yarpaq dolması. Onu da qeyd edim ki, yarpaq dolmasını Yasmin necə sevir yeməyə? Məcbur edir ki, nənəsi o yarpağı açsın, içərisindəki əti yiyir ancaq. Yarpağı toxunmur. Elmirin ən sevdiyi mahnı hansıdır? Roza və Pantera. Əslində, estrada mahnılarını da çox sevir. Mən deyərdim ki, mahnı yox, Həcər xan, burada nədir? Burada deyərdim ki, musiqidir. Musiqidir. Hə, musiqidir. Musiqidir, diz ipucu verdiniz, əslində təxmin eləyirəm hansı musiqidir. Çünki fortepiano dərslərində çox önəm verdiyi və çox sevdiyi bir musiqi əsəri var ki, ona hətta xahiş eləmişəm ki, caz belə... Abu havasında, caz janrında mənim üçün ifa eləsin, öyrənsin daha doğrusu. Bu, Kəhrayı Panteradır. Düppədür! Bəli! Hə, halal olsun, halal olsun, görürsünüz. Əla. Və sonuncu sual Yasminlə bağlıdır. Yasmin, hansı fəndən qiymətləri həmişə 5 olur? Rus dili. Rus dili fənnindən həmişə 5 olur. Düz deyir ana. Düz deyir ana. Aha. Gördünüz, nə yaxşı. Bəlkə mənə yeri gəlmişkən bir rus dilində şehirdirsin, Yasmin. Yasmin, şehir deyə bilərsən rus dilində. Lukomorya, dubi zeləni, zlataya cəpi nə dubitom. İ dnəm, i noçu, kot, i çon, i səxodit pod cəpi krugom. Pəcət naprava, pesin zavodit, nələvə skazku qəvarit. Tam cütisa, tam leşi brodit, rusalka nə bitvək sidit. Kifayət etdi. Özü durdu ki, bəsdi. Bu qədər kifayət edək. Bravo. Deməli, nəticələrimiz nədir, Həcər xanım? Demək istəyirəm ki, sizə 1, 2, 3, 4,
5, 5 sualdan cəmi cümlətanın birinə cavab verə bilməz. Canavar canavara məsələsi. 4 suala cavab verə bildiniz. İndi uşaqlar siz mənə deyin görüm ki, Həcər xanımı biz tanıyırıq gözəl, peşəkar, aktrisa kimi, gözəl aparıcı kimi. Bəs sizcə Həcər xanım yaxşı ideal anadır? Bəli. Bəli. Bəs salam da. Artıq biz bitirdik bu hissəmizi, viktorinamızı və artıq keçək ailəvi suallarımıza. Maşallah gözəlsiniz, çox cavansınız, çox istedadlısınız. Dəfələrlə sizin tamaşalarınızda olmuşam, baxmışam, valeh olmuşam həqiqətən də oyununuzla, gözəlliyinizlə. Qarşılıqlıdır. Təşəkkür edirəm. Amma hələ də mənim tamaşama gəlməmisiniz. Hələ də gəlib çıxa bilməmişəm. Amma gələrsiniz inşallah, mərhət olun. Bilirəm, bilirəm. Əslində teatr işçiləri belə olurdu. Belədir, hə. Həmişə bizim deməli Həcər xanımla tamaşalarımız üst-üstə düşür deyə. Biz heç amma mən gəlirəm, ara sıra gəlirəm. Mən də söz verirəm ki, mütləq ki gələcəm. İnşallah ki gələrsiniz. Bax mənə çox maraqlı Bir incə sənət, yaradıcı insan kimi, ana olmaq nə dərəcə çətindir? Əslində, çox çətindir, Aksana. Sən özün də gözəl bilirsən. Sadəcə olaraq tamaşaçılarımıza izah eləmək istəyirəm. Çünki biz övladlarımızla daha çox vaxt keçirmək istəyirik. Amma məşqlərimiz, çəkilişlərimiz o qədər çox olur ki, hərdən elə olur ki, evdən səhər tezdən çıxıb gecə gec gəlirsən və uşaqların ancaq yatmış vəziyyətini görürsən. Hə, ona görə, onu da deyim ki, seriallardan imtina eləmişəm ki, heç olmasa bir müddətim yaransın, bir vaxtım yaransın ki, uşaqlarla vaxt keçirə bilim. Amma bacardığım qədər, əgər günlərim boşdursa, məşqim, çəkilişim yoxdursa, çalışıram onlarla vaxt keçirim, təbiət qoynunda. Bax, həmən o vaxtdan danışın. Necə vaxt keçirirsiniz uşaqlarla? Adətən, Biz çox sevirik dəniz kənarında gəzintiyə çıxmağa. Çünki fərq eləmir, qış olsun, yay olsun. Bax, elə dünəndə dəniz kənarına getdik. Hara gedik? Dəniz kənarına. Dəniz kənarından sonra artıq haradasa gedib bir çay içə bilərik filan. Bax, belə. Kinoya baxmağı çox sevirik. Sonra uşaqlar teatra mənim tamaşalarıma gəlirlər. Özləri də bildiyimə görə Rus dram teatrında orada bir məşğuliyyət var, ona gedirlər. Dərnəyi var və bu dərnəyin üzvüdürlər. Allah qoysa təhfil tamaşaları olacaq. Teatrı çox sevirlər. Mən də heç cürə onların qarşısını almıram. Mən əksinə... Dəstəkləyirəm və valideynlərə də üzmü tutub səslənmək istəyirəm ki, uşaqlarınızı incəsənətə sevgini yaradın. Əgər incəsənətlə məşğul olmaq istəyirlərsə, mütləq ki, onlara dəstək olmaq lazımdır. Bir çox valideynlər görmüşük ki, qarşısına alırlar ki, yox, istəmirəm incəsənətlə məşğul olsun. Hətta qadağa qoyurlar. Qadağa da qoyurlar, bəli. Amma məncə bu uşaqlarımızın dünya görüşündə dəyişir. Komplekslərdən azad olurlar. Özgüvənləri artır. Bəli. Çox gözəl vurguladınız, həqiqətən də. Çünki incəsənət düşünürəm ki, hər bir insanın qəlbində olsa, həmən o qəlb çox nazik, çox incə, çox həssas, çox mərhəmətli ola bilər. Düz demirəm? Razıyam. Uşaqlar, sizdən soruşmaq istəyirəm. Bax, siz böyüyəndə kim olmaq istəyirsiniz? Fikrə getdilər. Bir qədər. Mən aktor. Aktris olmaq istəyirsən, hə? Yasmin, sən məsələn? Bəli. Mən animator. Animator olmaq istəyirsən, aha, hər bir ailəli incəsənət adamının yanında bir köməkçi olur. Anası olur, atası olur, nə bilim, bacısı olur. Elə adam varmı? Mənim yanımda, sözün həqiqi mənasında deyərəm ki, bu mənada çox şanslıyam ki, mənim bütün ailə üzvlərim mənim yanımdadır, mənə dəstəkdir. Sözsüz ki, uşaqlıq yaşlarında anam... Belə deyirlər ki, balasını dişinə alıb hər yerə aparırdı, yəni uşaq filarmoniyasına rəqsə aparırdı. Sonra məktəbdə həmişə yanımda olub. Hətta bir şey deyim ki, mən əməkdar artist adına layiq görüləndə, mənə bu medalı təqdim edəndə mən evə gəldim, dedim ki, mama, bu sənindir. Buna sən layiq görülmüsən, bəli. İlk növbədə sözsüz ki, anam mənə dəstək olub və bugün burada olduğuma görə anama minnətdaram və həyat yoldaşıma sözsüz ki, minnətdaram ki, o doğrudan da məni anlayır, sənətimi sevir. Sizə inandıra bilmərəm ki, o nə qədər sevgi bəsləyir teatr sənətinə, incə sənətə. Bəli.
Və hər rolma hazırlıqda mən hətta ondan da məsləhətlər alıram. Məsləhətləşirəm ki, filan şey belə eləmək istəyirəm, filan monoloqu belə demək istəyirəm. Artıq o artıq bir təcrübəli bir tamaşaçıdır. Bəli, bəli, bəli. Və çox kritik bir tamaşaçıdır ya, həm anam, həm yoldaşım. O həmişə elə ağa ağ, qaraya qara deyirlər. Bəli, bəli. Əslində elə vaxt var idi ki, mənə ləzzət eləmirdi ki, yəni tərifləmək lazımdır. Əslində belə qanadlandırmaq lazımdır. Qadın qulaqlarla eşidir, qulaqlarla. Amma sonra başa düşdüm ki, yox, elə qoy yaxşısı budur ki, onlar mənə bu məqamları desinlər, vurğulasınlar ki, mən onların üzərində çalışa bilirim. Bəs uşaqlarla bağlı kim kömək edir sənə? Uşaqlarla bağlı sözsüz ki, anam, anam mütləq uşaqların yanındadır, yəni həm dərslərində kömək olur. Buradan Elmira xanımı biz salamlayırıq ki, hər zaman Həcər xanıma dəstək olur, uşaqlarına da dəstək olur, onun yaradıcılığına da dəstək olur. Allah ona can sağlığı versin. Amin, amin, bütün analara. Amin. Bilirsiniz, anam zarafat hərdən belə bir söz deyir ki, mən deyir, əvvəl özüm məktəbə getdim. Sonra səninlə ikinci dəfə məktəbə getdim. İndi üçüncü və dördüncü dəfə məktəbə gedirəm. Çox sağ ol, Həcər. Bax, mənə maraqlıdır ki, hansısa qastrollərə gedəndə, teatr qastrollərə və yaxud başqa bir səyahətə gedəndə uşaqları özünə aparırsa, yoxsa yox? Elə səyahətlər olur ki, uşaqları götürə bilirik özümüzdən. Amma, misal üçün, uzaq səfərlər olduqda, təəssüf ki, götürə bilmirik. Bəli, onlar qalır evdə nənələri ilə, dayələri ilə. Amma belə, yəni, Gürcüstana, Moskvaya, yaxud da bizim rayonlarımıza səfərə getdikdə bizlə olurlar. Tərbiyədə nəyə daha çox diqqət edirsiniz? Bir şey etiraf eləməliyəm ki, mən uşaqlarla valideyn kimi münasibət bəsləyə bilmirəm. Mən onlarla dost kimi müraciət edirəm. Sirləri ilə bölüşməyə çalışıram, oturub dost kimi götür-qoy eləyirəm ki, bəs bunu necə eləyək, bunu necə eləyək. Hərdən, indi olur da qulaqdır, min söz eşidir. Eşidirəm ki, hansısa valideynlər danışır ki, bəs övladımla biraz vəziyyət gərgindir, o məni başa düşmür, mən onu başa düşmürəm və mən o informasiyanı alıb, gəlib uşaqlarla müzakirə eləyirəm. Bir növ özümü sığortalayıram, qabaqdan gəlmişdik eləyirəm və bir növdə onlarla kontakta girməyə çalışıram ki, onlar nə fikirdədir? Görüm ki, təsəvvür edirsiniz, filan uşaq anası ilə belə münasibətdədir. Sizcə bu nədən irəli gəlir? Və oturub izah elədikcə, mən rahatlaşıram ki, şükür Allah, bu problem bizdə yoxdur. Çalışıram daha çox dost kimi onlarla ünsiyyətdə olum. Hərdən vaxtım olmur, səbrim olmur, yorğun oluram, yaxınlaşırlar. Deyirəm, hindi olmasın da sonra danışarıq. Sonra özümü saxlayıram, deyirəm ki, gəlin sabah səhər tezdən oyanaq, planlaşdıraq bu söhbəti. Səhər tezdən oyanan kimi bu söhbəti mütləq ki, müzakirə edəcəyik. Onlar da planlı şəkildə olmalıdır, okey. Yəni, bax, belə. Çox istəyərdim ki, buradan gənc valideynlərimizə son olaraq bir mesaj göndərəsən. Mesajım sözsüz ki, odur ki, vaxtında övladlarımıza diqqət yetirməliyik. Bacardığımız qədər, çünki başa düşürəm, çox çətindir. Özüm bu situasiyadayam. Sadəcə olaraq, elə bir dönəmdir ki, onlar bizdən sanki qaçırlar da, böyüməyə tərəf qaçırlar. Və bu müddəti biz itirməməliyik. Bu müddətdə onların yanında olmalıyıq, bacardığımız qədər və izah eləməkdən qorxmamalıyıq övladlarımıza ki, sən narahat olma, bugün vaxtım yoxdur, çox yorğunam, amma sabah filan vaxtda mütləq ki, biz səndən söhbət edəcəyik. Yəni, onlar görsünlər ki, yəni, anam məni dinləyəcək, anam mənim yanımda olacaq. Az da, vaxtımız az da olsa, səbrimiz az da olsa, çox yorğun olsaq da övladlarımıza diqqət yetirməliyik ki, bir zaman gəldikdə deməyək ki, ay, kaş ki, mən belə eləyərdim. O kaş kilar olmasın. Uşaqlar, sizə bir sualım var. Şokolad sevirsiniz? Çox. Çox sevirsiniz. Siz bilirsiniz, bizim Veliş'in baş sponsoru Şoki Moki şokoladlardır. Və Şoki Moki şokoladları sizin üçün çantalar hazırlayıblar. İçində də şokoladlar, nə bilim, pastalar və s. və yalaxır. Özü ki, o qədər ağır çantalardır ki, bax, bu Yasminin
Bu da ki Elmir'in. Elmir buyur. Sağ ol. Ha, ikisində, çok sağ ol. İkisində də eyni şeylərdir. Ona görə dava üstündə düşməyəcək evdə. Aha, nə gözəl. Bəli. Yiyərsiniz, bizi və bizim verilişimizi, xoşbəxt sabahları xatırlayarsınız. Çox sağ olun. Təşəkkür edirik. Siz də sağ olun. Çox sağ olun. İstəyirəm pəncərəni açım. Hava istidir axı. Amma ağcaqanadlar imkan vermir. Yazıq Osman da bayaqda yatmaq istəyir. Ağcaqanadın da əlindən nə yata bilir, nə də oynaya bilir. Özüm də dərman vurmuram ki, birdən uşağa pis təsir eləyə bilər. Nəsə başqa variant fikirləşməliyəm. Tapmışam, Osmana bu tüldən evci düzəldəcəm. İstəsə o evdə yata bilər, ya da ki, anabala bir yerdə oynayarıq. Gedib evciyimi düzəldim. Hələlik, dostlar! Bol süt, fındıq və şokoladın möhtəşəm dadı ilə bütün ailənin ləzzət dostu olan Şoki Moki şokoladları hər zaman bizi sevindirir. Zaqatala bağlarından toplanan təzə fındıqlar, yüksək keyfiyyətli kakao, bol süt qarışımından hazırlanan Şoki Moki şokoladlarının tərkibində GMO, trans yağı, əlavə rəqləndiricilər və qoruyucu maddələr yoxdur. Odur ki, siz Şoki Moki-ni ürək rahatlığı ilə doğmalarınıza məsləhət görə bilərsiniz. Xoşbəxt böyüyən sabahlar deyərək, çıxdığımız bu yolda əsas məqsədimiz yalnız sevimli qida olmaq deyil, həm də balacalarımızın həyatının hər anında onlara dəstək olmaqdır. Ona görə də Şoki Moki müxtəlif sosial layihələrdə yaxından iştirak edir və ölkəmizin hər güşəsində yaşayan uşaqların xoşbəxt gələcəyə doğru addımlamağına dəstək verir. Şoki Moki, xoşbəxt sabahların seçimi.